Baş kesin be, baş kesin. Öyle bir baş kesin. İcazası yoktu diye cemaati de yıkıp süpürürler. Ona bak sen canım. Koronavirus pandemiyası ile əlaqədar yaradılmış karantin rejimi nəticəsində insanlar zəruri ehtiyaclarını ödəmək üçün SMS icazə və ya icazə.egov.az portalında qeydiyyatdan keçməklə yalnız təsdiq mesajı gəldikdən sonra yaşadıkları yeri tərk edə bilərlər. Lakin görüntülərdən də görünür ki, paytaxt sakini bu şərtlərə əməl etmədən çölə çıxıb. Həmin görüntüləri təqdim edirik. Cəmaatı görünə günə sarablar. Yıxır bana bana ama icazəsi yoxdur deyə. Görün nə qarılar cəmaat. Allah sizə kömək olsun. Elə baxırsan. Baş kəsib be, baş kəsib. Elə bir baş kəsin. İcazəsi yoxdur deyə cəmaati de yıxıb süpürərlər. Ona bak sən canım. Məsələlər gözlərinə girsin bunların. Hə, nə bilim ha.